uşaqlar, xəttərəli, 70-ci səhifədə, 35-ci səhifədə, "Sofraqanın rəcəbi". Mən əzbəkarara Italiyadan geri qalmadım. Mən Nizami Gəncəvinin tərkibçisən kişinin təsərrüfatı əyana olaraq təqdim edildi. Şam şəhərində qoca bir kişi yaşayırdı. O, balçıqdan kərpic kəsib satmaqla dolanırdı. Öz işinin mahir ustası idi. Onun kəstiyi kərpiclər çox möhkəm olurdu. Bir sözləng qoca olsa da çörəyini minnətsiz qazanırdı. Qeyməyə bir şey tapmayanda yaşıl otlardan özünə köynək toxuyurdu. Qızmar bir yay günündə kəlpıçkəsən qoca tərini silə-silə palçı qarışdırırdı. Bu zaman yoldan keçən cavan biri oğlan qocanın necə əziyyət çəkdiyinə görüb dedi: "Ey qoca, sən niyə belə ağrı zəhmətə qatlaşırsan? Yaşlı adamsan, özünə yazığın gəlsin. Bu qədər əziyyətin qabağında qazandığın bir qarın çörəyidir." O çörəyi kimdən istəsən, səndən əsil gəməz. Qoca bir anlığı ilə əl saxlayıb diqqətlə cavanə süzdü. Bir qədər acıqlı səslə dedi: "Deyirsən özümə yazığım gəlsin? Mən o zaman yazıq olaram ki, gəlir sənin qarşında bir parça çörək üçün əl açım. Bu əziyyəti ona görə çəkirəm ki, alnaçıq uzaq yaşayım. Qolunda az çox gücü olan adamın başqasına əl açması vicdansızlıqdır. Bu isə ölümndən beterdir." Qocanın sözləri çavana təsir elədi. O dediklərindən peşman oldu. Şərəflə və vicdanla yaşayan bu qoca onun gözündə ucaldı. Hörmətli bir insana